Hər vaxtınız xeyir olsun. İstəkli izləyicilər diqqət mərkəzinə baxırsınız. Studiyada Nigar Sabirqızıdır. Bugün ermənilərin törətdiyi Xocalı soyqırımından 32 il ötür. Bugün Xocalıların ən böyük təsəllisi Xocalının yenidən bizdə olmasıdır. Azərbaycan Xocalı soyqırımına görə Ermənistandan nələr tələb edər? Edə bilər. Bu və ya digər suallara Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin şöbə müdiri Cavid Vəliyevlə birlikdə cavab tapmağa çalışacağıq. Hoş gəlmiş Cavid Məhəm. Təşəkkür edirəm, çox sağ olun. Cavid Məhəm, 32 il öncə fevralın 25-dən 26-sına keçən gecə 20-ci əsrin ən böyük, ən dəhşətli faciəsi soyqırımı törədildi. Ermənilər vəhşicəsinə, qəddarcasına minlərlə Azərbaycanlını işgəncə verdi, yüzlərlə Xocalını öldürdü, şəhid etdi, əsir götürdü və s. Yəni, 32 ildir biz bu ağrını bir an belə unutmamışıq və bu illər ərzində də şəhidlərimizin qisasının alınması üçün bütün işləri görmüşük, tarixi qələbəmiz və s. Bugündən 32 il əvvələ baxanda o mənzərə necə görünür? Xocalı soyqırımı 2-ci Dünya Müharibəsindən sonra dünyada törədilən yeganə və ya ondan sonraki ilk kütləvi qətliyandı, soyqırımdı. Və 92-ci ildə 25 fevralına, 26 fevrala keçən gecə mülki insanları kütləvi bir şəkildə qətl etdilər. Mənzərəni, o dövrün mənzərəsini 3 aspektdən mən analiz edərdim. Birincisi, Sovet İttifaqı təzə dağılmışdı. Regionda çox ciddi bir boşluq var idi. Regionda Rusiya, Sovet İttifaqının silahlıları, başıboş silahlıları var idi. Və ikinci bir tərəfdən Sovet İttifaqı dağılmağına baxmayaraq, Rusiya keçmiş Sovet İttifaqı üzvü olan dövlətləri Müstəqil Dövlətlər Birliyi adı altında birləşdirməyə çalışırdı. Regionda yaranan bir boşluqdan istifadə edən erməni silahlıları Azərbaycan sivil xalqına qarşı hücuma başlamışdı və Azərbaycanın daxilində siyasi xaos hökm sürürdü. Mən bunları təsadüfən demirəm, çünki bunların hər üçünün Xocalının baş verməsi ilə çox yaxından əlaqəsi oldu. Xüsusən, bilirsiniz, 88-ci ildən etibarən erməni separatizminin yenidən canlanması ilə bir yerdə ermənilər belə bir fürsət gözləyirdilər və o fürsət 91-ci ilin avqust ayında Moskvada baş verən uğursuz hərbi çevriliş cəhdi oldu. Və o hərbi çevriliş cəhdindən, uğursuz hərbi çevriliş cəhdindən sonra Moskva hakimiyyətini təmiz itirdi. Robert Koçaryanın belə bir ifadəsi var. Bu ingilis jurnalist Thomas Deval'ın məşhur bir kitabı var. Qarabağ haqqında. Orada bir müsahibə verir, deyir ki, Sovet Moskva artıq avqust hərbi çevrilişindən sonra bizim əlimizə yaxşı bir fürsət keçmişdi. Biz Xankəndindəki 366-cı moto atıcı alaya hücum elədik. Onların bəzi hərbiçilərini qorxu yolu ilə, bəzilərini rüşvət, bəzilərini də içki yolu ilə ələ aldıq və onların bütün silahlarını ələ keçirdik. Bilirsiniz, bu Xocalıya hücum eləyəndə də motatıcı alayın bir çox üzvü də erməni idi. Seyran Ohanyan da onların komandirlərindən biri idi. Və yenə bildirir ki, biz artıq Azərbaycanlılardan daha cəld tərpəndik. Çünki biz 4 ildir hazırlaşırdıq. Əslində, 4 ildir hazırlaşmırlar. Onlar açıqcası 40 ildir bu prosesə hazırlaşırdılar. Və bu Moskvada baş verən bu uğursuz hərbi çevriliş onlar özləri üçün bir fürsətə çevirə bildilər. Əlbəttə o dövrdə Azərbaycandakı siyasi qüvvələrin o hərbi çevrilişə qarşı mövqeyinin də təsiri olduğunu iddia edilir, düşünülür və o dövrdə mətbuatda çox yazıldı. Bunlar bu silahları ələ keçirdiyi zaman Xankəndində, əsas Xankəndində, amma Azərbaycanlıların mühasirəsində idilər. Mühasirəsində o mənada yox. Yəni, Xankəndinin ətrafı Malıbəyli idi, Quşçuları idi, Ağdabanı idi. Bunların hamısı Azərbaycan qəsəbələri və kəndləri idi və birinci onların qarşısında olan vəzifələrdən biri bu ətrafı təmizləmək oldu.
bu ele keçirdiği silahlarla bir yerde təmizləmə oldu və Xocalı da onlar üçün maniyələrdən biriydi. Xocalı ilk iki baxımdan bu silahlılar üçün vacib idi. Birinci aeroport vardı, havalimanı var idi ki hələ də havalimanı var orada. O çox vacib idi. İkincisi Xocalı keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətini ikiyə ayırırdı. Yerləşdiyi strateji əhəmiyyəti itibarilə. Ağdərəyə gedən yol Xocalıdan keçirdi. Onun üçün də Xocalı həm Xankəndinin ətrafının, Xocalıda olan Azərbaycan qüvvələri eyni zamanda Xankəndinə nəzarət edirdi. Bu dəfə 32 il sonra biz Xankəndinə futbola baxmağa gedəndə, özümüz o yoldan keçəndə gördük ki, Xocalı nə qədər əhəmiyyətli bir yerə sahibdir. Yəni, Xankəndi ilə Xocalı arasında 10 dəqiqəlik düz yoldur. Bu səbəbdən onlar yəni, Xocalıda Xankəndinin ətrafını təmizləmək, o hava limanını ələ keçirtmək və keçmiş Dağlıq Qarabağın digər bölgələrindəki separatistlərlə birləşmək üçün, birləşə bilmək üçün Xocalını işğal etməli idilər. Və o dövrlə əlaqədar belə bir iddia da var ki, Azərbaycan tərəfi MDB-yə üzv olmaq istəmirdi. Xüsusən daxildə çox etirazlar var idi. Bir növ 366-cı Motatıcı Alayın orada aktiv bir şəkildə iştirak etməsi bir gözdağı xarakteri var idi. Bunu da xatırladım ki, o dövrlərdə İranın da bir vasitəçiliyi, atəşkəs üçün vasitəçiliyi girişimləri vardı. Dövrün Xarici İşlər Naziri, İran Xarici İşlər Naziri, Ermənistan, Azərbaycan sonra Qarabağa gedib bu məsələləri həll etmədi. Yəni, belə bir vəziyyətdə Azərbaycanda isə bir xaos vardı, siyasi xaos vardı. Hamımız bunu çox yaxşı xatırlayırdı. Hakimiyyət, müxalifət qarşı durması, küçələrdə qarşı durmalar. Belə bir ciddi bir xaos, ciddi bir güc boşluğu və ermənilərin istifadə elədiyi vəziyyət. Xocalı haqqında çox yazıldı, çizildi. Amma məncə Xocalı haqqında yazılan bir neçə dəyərli bizi tezislərimizi, bizim mövqeyimizi gücləndirən bir neçəsi var. Bunlardan biri məncə Thomas Goltz'un, Amerikalı jurnalist Thomas Goltz'un ki, hansı ki Xocalı işğal edilməmişdən təxmini bir ay əvvəl Xocalıda olub da. O dövrlərdə Xocalı ilə yalnız helikopter vasitəsində əlaqə saxlana bilir. 91-ci ilin 30 oktyabrdan itibarən Xocalı mühasirəyə düşmüşdü. Yalnız vertolyotla, helikopterlə əlaqə saxlanılırdı. Daha sonra mülki helikopter də gedə bilmədi. Hərbi helikopter getdi. Sonra işıqlar kəsildi. Sonra telefon kəsildi, rabitə kəsildi və beləcə Xocalıdakı insanlar belə Azərbaycanın geri qalan hissəsində izolyasiya olunur. Bütün bunların hamısı Thomas Goltz'un kitabında çox açıq bir şəkildə öz Azərbaycan gündəliyi, Azərbaycan deyri deyə bir kitabında öz əksini tapıbdır. Sonra Xocalı haqqında bugünlərdə çox qatı bir şəkildə Azərbaycan düşmənliyi eləyən, amma İngiliz jurnalist Thomas Deval'ın Qarabağ deyə da ingilis dilində yazmışdı ilk əvvəl. Blackguard'ın kitabında da burada həm Koçaryanın, həm Sarkisyanın etirafları yer alıbdı. Məncə Xocalı haqqında ən dəyərli hesabatlardan biri Rusiyada, o dövrdə Rusiyada yerləşən Beynəlxalq İnsan Hüquqları Təşkilatı, bu BMT-yə bağlı olan İnsan Hüquqları Təşkilatıdır ki, onlar Mart ayının ikisində, 92-ci ilin Mart ayının ikisində 23 səhifəli Rus dilində böyük bir report hesabat hazırlandılar. Bu niyə vacibdir? Bu, ermənilərin bəzi iddialarını köklü şəkildə çürütmək üçün vacibdir. Orada bu məsələ haqqında ermənilərin iki böyük iddiası var. Birincisi ondan ibarətdir ki, biz Xocalıdan qaçan mülki əhali üçün koridor, bilirsiniz, iddia edirlər ki, koridor verdik. Rəhmətli Çingiz Mustafa evində çəkdiyi bir video var. Cüya oranı koridor olaraq veriblər. O reportda açıq bir şəkildə qeyd edirlər ki, biz Xocalıdan əsir götürülən insanlarla da görüşdük. O hesabatı yazan ekspertlər, BMT ekspertləri. Biz erməni silahlılarla da görüşdük. O koridorun varlığı haqqında Xocalıda yaşayan insanların məlumatı yox idi. Elə bir koridor olmayıbdır.
Və o hesabatın özündə də açıq bir şəkildə yazılıb ki, insanlar Naxçıvan istiqamətində hərəkət edərkən o yolda öldürülübdü. Hmm. Mülki əhali bir neçə istiqamətdən erməni silahlılar tərəfindən atəşə tutularaq qətl edilibdi. Bu, o reportda öz əksini tapıbdı. Və əlbəttə burada bir məsələ daha var. Bilirsiniz, ermənilər indi də onu çox istifadə edirlər ki, Azərbaycanlılar özləri Xocalıda bunu törətdi. Eyni şəkildə. O reportda da, o hesabatda da qeyd olunur ki, biz bu insanların, mülki insanların öldürülməsindən erməniləri və silahlı ermənilər və 366-cı motatıcı alayı məsul tuturuq. Bu onların işidir. Bununla əlaqədar maraqlı bir müzakirə 1997-ci ildə də yenə BMT-də olur. O vaxt Ermənistanın BMT-dəki nümayəndəsi BMT baş katibinə bir məktub yazaraq Xocalı məsələsində yenə Azərbaycanlıları günahlandırır. O vaxt yenə BMT İnsan Hüquqları Təşkilatının baş sədri Jimmy Carter bu erməni nümayəndəyə cavab yazır və orada bildirir ki, Xocalıda törədilən qətliamdan ermənilər və 366-cı mutatıcı alay məhsuldur. Bizim keçirdiyimiz görüşlər, əldə etdiyimiz sübutlar onu göstərməyə əsas verir ki, bunun məhsul tərəfi erməni tərəfidir. Bu səbəbdən burada olan hesabatlar, burada olan sübutlar ki, yenə Thomas De Waal'ın kitabında, Serge Sarkisyan'ın, Melkonyan'ın kitabında, daha doğrusu Melkonyan'ın qardaşının yazdığı kitab var. Mənim qardaşımın yolu, My Brother's Road deyə belə bir kitab var Qarabağ döyüşləri haqqında. Bunlar açıq-açıq göstərir ki, bu hadisələrin törədilməsində erməni silahlılarının birbaşa məsuliyyəti var. Və biz hamımız çox yaxşı bilirik ki, bu erməni silahlılar daha sonra Ermənistanın prezidenti oldu, Ermənistanın müdafiə naziri oldu, Milli Təhlükəsizlik Şurasının rəhbəri oldu, parlamentin sədri oldu və ya başqa və ya başqa hamısı məsuliyyət daşıyır. Bugün də revanşizm hissləri ilə alışıb yanırlar. Məsələn, Ermənistanın keçmiş prezidenti Serj Sarkisyanın ifadəsini artıq hamımız əzbərə bilirik. Yəni, Xocalıya qədər Azərbaycanlılar elə bilirdi ki, biz onlarla zarafat edirik, amma biz bunu burada qırdıq. Bu, birbaşa bir ölkənin prezidenti olaraq, ki Sarkisyan əslində o müsahibəni verəndə Ermənistanın müdafiə naziri idi, 97-ci il idi, səhv etmirəmsə, və bu məsuliyyətdir, bu birbaşa məsuliyyətdir. Burada əsas suallardan biri, məsələlərdən biri də buydu ki, ermənilər belə bir soyqırım, belə bir qətliyam eləyərkən məqsədləri nədən ibarət idi? Yəni, doğrudan da cavab verməm, özür istəyirəm sözünüzü kəsdiyiniz üçün. Yəni, insan insana nifrət edə bilər, amma bu nifrət bu dərəcədə nə olmalıdır ki, bu qəddarlıqla qətlə yetirilsin, işgəncələr verilsin. Yəni, biz Xocalıların indi anlatdıqlarına baxırıq. Çünki bizim əməkdaşlarımız da Xocalılarla birlikdə Xocalıda olur. O dəhşəti bir daha yaşayırlar Xocalılar. Yəni, biz dinləyərkən belə dəhşətə gəlirik və bu insanlar bunu yaşayıblar. Yəni, nə qədər nifrət edəsən ki, yəni, nifrət nə dərəcədə ola bilər ki, sən bir insan bir insana bunu edə bilər? Yəni, heç cür ağla sığmır. Nigar xanım, şeydə o bəhs elədiyim reportda daha da dəhşətli sübutlar var. İnsanların orqanlarının kəsilməsi haqqında, canlı-canlı kəsilməsi haqqında sübutlar var. 92-ci ilin mart ayında çıxan o reportda, rus dilində çıxan reportda. Sonra bilirsiniz, onlara bu məsələ ilə əlaqədar cinayət işi açıldı Azərbaycan tərəfindən. Öldürülən, işgəncə görən insanların bəzilərinin, bir çoxunun cəsədləri Azərbaycana gətirildi. Onunla əlaqədar həkim ekspertiza rəyləri var ki, bir çox insan döyülərək öldürülüb, gözü çıxardılaraq öldürülüb. Yəni, bütün bunların hamısı həkim ekspertizalarının açıqlamalarında var. Mən burada dörd səbəbin olduğunu düşünürəm. Bunun ikisi ermənilərin
yetişmə tərzi ilə, onların ideologiyası ilə, onların düşüncəsi ilə əlaqədardır. İkincisinin isə siyasi stratejik səbəbi olduğunu düşünürəm. Birincisi, ermənilər yetişdirilərkən hər zaman Azərbaycana qarşı nifrətlə, yəni Azərbaycanlıları Türk millətinin bir parçası olaraq görüblər və bunu Azərbaycanlara qarşı hər zaman nifrətlə böyüyüblər. Xüsusən daşnak ermənilər. Hansı ki, özlərinə Qaragin Nijdenin ideologiyasını, faşist Qaragin Nijdenin ideologiyasını özlərinə rəsmi ideologiya Ermənistan Respublika Partiyası da Sarkisyan dövründə onu da qəbul eləmişdilər. Bugün də bu ideologiya davam edir. Davam etdirilir, bəli. Ermənistan cəmiyyətində təəssüf olsun ki, bugün də bu ideologiya davam edir. İkincisi, bir Amerikalı araşdırmacı var, GAN deyə araşdırmacı var. O, Asala terror təşkilatı haqqında çox yaxşı bir report hazırlayıb. CIA-in arxiv sənədləri əsasında. Bilirsiniz, Asala əsas fəaliyyət sahəsi qərbdə olub. Avropada və Amerikada olubdu. Və onun yaxşı bir təsbiti var. O qeyd edir ki, Qarabağ müharibəsi başladığı zaman, daha doğrusu 1988-ci ildə Qarabağda separatizm baş qaldırdığı zaman Asala artıq dağılmışdı və bu onlar üçün yeni bir mümbit bir şərait oldu. Yəni, Asala üzvləri Melkonyan daxil hamısı Qarabağa gəldir. Qarabağa gəlib Azərbaycanı qətl edənlər teröristlər idi. Yaxın Şərqdə, Avropada, Amerikada terörist təşkilatlarla bir yerdə o zehniyyətdə böyüyən, üstəgəl türkofobiya, azərbaycanofobiya ideologiyasına böyüyən insanlar idi. Onlar üçün insan həyatının əhəmiyyəti yox idi bu dərəcədə. İstər bir olsun, istər kütlə olsun. Kəlbəcərin işğal edildiyi zaman Melkonyanın orada görüntüləri var. Hamımız izləmişik ki, bu iki səbəb, onların yetişdirmə tərzi, onların sahib olduğu aidiyyat, kimlik, onların bu mədəniyyətdən, bu kimlikdən gəldiyini göstərir. İkincisi, Svante Cornell, yenə Amerikalı araşdırmacı, mən bunları tez-tez nümunə olaraq verirəm Amerikalı, Avropalı, çünki yəni, sadəcə biz buna belə baxmırıq. Hı-hı. Eyni zamanda xarici... Dünya da bunu bilir. Dünya da bunu belə qəbul edir. Sussa da bilirlər. Bilirlər. O iki səbəbdən bunun olduğunu açıqlayır. Daha doğrusu o bir səbəbdən açıqlayır da, o belə deyir. Onlar ona görə Xocalı da bu soyqırımı törətdilər ki, Qarabağ və ətraf rayonlardakı insanlar daha tez boşaltsın bölgələri. Mən sizə bir nümunə verim. İkinci Qarabağ müharibəsi zamanı Gəncəyə, Bərdəyə niyə raket atdılar? Ona görə ki, döyüşən ordunun arxasında mülki əhali dayandığı müddətcə o ruh yüksəkliyi hər zaman... Bizim döyüşən ordumuz, döyüşdən qaydanların çoxu ən çox nə deyil? Bizim arxamızda xalq olduğunu hiss eləyirdik. Cənab Prezident nə deyir? Biz bir yumruq uyduq. O güc olduğu zaman ordu da döyüşür. Bunlar Xocalıda soyqırımı ona görə törətdilər ki, ətrafdakı insanlar da qaçsınlar və artıq silahlı Azərbaycan özünü müdafiə dəstəri, yəni qorumağa bir şeyimiz yoxdur da, insanlar getdi, arxa cəhbə boşalsın. Və ondan sonra elə də oldu. Xatırlayırsınızsa, Xocalıdan sonra Şuşa, Laçın, Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı və digər rayonlarımız bir il içində bütün rayonlarımız işğal edildi. Bu onun nəticəsi idi ki, insanları qorxutsun, gözlərini qorxutsunlar və bir də insanlar geri dönməsinlər. Bugün nə səbəbdən işğal dövründə o əraziləri minaladılarsa, Xocalında da o səbəbdən törətdilər ki, azərbaycanlılar bugün daha sonra geri dönməsin. Amma çox şükür biz bugün geri döndük. Ayaqyalın çıxdığımız torpaqlarımızdan, öz qürurumuzdan, ordumuzdan bir yerdə geri döndük və suverenliyimizi orada bərpa etmiş olduq. Bayrağımızı da ucaltdıq. Bayrağımızı ucaltdıq. Cahit bəy, Paşinyan hökuməti nə birinci, nə də ikinci Qarabağ müharibəsi zamanı törədilən cinayətləri qəbul etmir. Amma
hazırda da biz sülh danışıqları prosesindeyik. Bu məsələnin həlli necə görürsünüz? Yəni, sülh olması üçün, doğrudan da sülh olması üçün, əgər Paşinyan, Ermənistan doğrudan da sülh istəyirsə, Xocalı soyqırımını tanımaq, buna görə Azərbaycandan üzr istəmək, yəni necə düşünürsünüz? Bütün bunlar mütləqdir mi və Ermənistan buna hazırdır mı? Biz Xocalının intiqamını döyüş meydanında aldıq. Xocalı soyqırımda iştirak edən bir çox cinayətkar cəzalandırıldı, öz cəzasını aldı. Amma hələ də hüquqi olaraq bəzi məsələlərə qiymət verilməyib. Xüsusən Ermənistan hökumətidir. Əgər Paşinyan Ermənistanın keçmişini qəbul etmirsə ki, bugün ən çox dediyi sözlərdən biri odur, yeni Ermənistan Respublikası yaratmaq istəyirik deyəndə, ən çox onu nəzərdə tutur, o zaman keçmişini cəzalandırmalıdır. O soyqırımı törədən insanları cəzalandırmalıdır. Koçaryanı, Sarkisyanı və digərlərini. Əlbəttə onları həbs eləmişdi, amma onları o səbəbdən həbs eləməmişdi. Onları öz siyasi intriqaları üçün. Birincisi, o insanlar hüquqi məsuliyyət daşıyır bu soyqırıma görə və bunun bir nömrəli məsul tərəfi Ermənistan dövlətidir. Ermənistan dövləti onları cəzalandırmalıdır. Bu, hüquqdur. Normallaşmanın siyasəti, hər şeyi bir kənara qoyuram. Bu, hüquqi cəhətdən, əgər hüquqi bir dövlət, bir hakimiyyətdirsə, Paşinyan hakimiyyəti bunu etməlidir. Mütləq etməlidir. Amma ikincisi, əgər Azərbaycanla sizin də ifadə etdiyiniz kimi həqiqətən bir normallaşma istəyirsə də bunu etməlidir. Çünki siyasi hakimiyyətlər arasında sülh sazişinin imzalanması demək xalqlar arasında barışığın əldə olduğu mənasına gəlmir. Ermənistan ona görə Qarabağı işğal etdi ki 88-ci ildə. Çünki onlar cəzalanmamışdılar. 1918-20-ci illərdə törətdiklərinə görə cəzalanmamışlar. Mən sizə başqa bir faktı deyim. İkinci Dünya Müharibəsindən birinci Qarabağ müharibəsinə qədər Ermənistanda bir irredantizm, yəni yayılmaçılıq baş qaldırdı və məsələn, biz bir cəmiyyətdə ən çox bildiyimiz təşkilat Krunk təşkilatıdır, amma onlar ondan başqa üç gizli təşkilat bildi. Onların bir çoxu bildi, həbs oldu, amma qısa müddət ərzində azadlığa buraxırlar. Yəni, cəzalandırılmadılar. Və cəzalandırılmadıqları üçün daha sonra birinci Qarabağ müharibəsi və indi də bugün Ermənistanda revanşizmi ayaqda tutan əsas insanlar Koçaryan və Sarkisyandır. Bugün baxın, Azərbaycanla davam edən sülh sazişi, Ermənistan konstitusiya dəyişikliyi, Türkiyə ilə davam edən normallaşma hamısına qarşı Ermənistan müxalifət mətbuatı kimdən müsahibə alır? Sarkisyandan, Koçaryandan. Çünki bu insanlar revanşist insanlardır. Və bu insanların əlinə fürsət keçdən kimi təkrar eyni davranışları, hadisələri törədəcəklər. Biz heç gördükmü ki, indiyə kimi Koçaryanın və ya Seri Sarkisyanın elədiyi hərəkətlərdən peşmanlıq keçirdiyini? Xeyr, tam tərsin. Əksinə. Əksinə. Bu səbəbdən bu hər iki şəxs və ya digərləri, indi biz bəzilərini həbs eləyib gətirmişik Azərbaycan qanunları çərçivəsində, onlar öz cəzalarını, layiqli cəzalarını tapacaqlar. Ya özləri cəzalandırmalıdırlar Ermənistan tərəfi, ya da ki biz. Bizə təhvil verməlilər, biz cəzalandırmalıdır. Bu, bəlkə Azərbaycan insanında bir rəz olsa vicdanının rahatlatması baxımdan, Ermənistanla münasibətlərdə rol oynaya bilər. Bu baxımdan iki cəhətdən olduqca vacibdir. Bir hüquqi cəhətdən Ermənistan üstündə məsuliyyətdir. Cəzalandırmalıdır. Çünki onlar özləri etiraf ediblər ki, biz burada iştirak eləmişik. Və bundan da hətta bəzən qürur duyduqlarını deyirlər. Bugünlərdə bilirsiniz, ermənilərin ən çox Xocalı məsələsi gündəmə gələndə bunu Sumqayıt hadisələri ilə müqayisə edirlər. Mən hər zaman ermənilərinlə müzakirə edəndə bunu deyirəm ki, Sumqayıt hadisələrinə görə siz heç bir Azərbaycanlı tapa bilmərsiniz ki, bundan qürur duysun, fəxr eləsin. Amma sizlər Xocalı ilə fəxr eləyirsiniz, qürur duyursunuz. Bizim aramızdakı fərq
budur. Ki Sumqayıtı biz hamımız bilirik ki orada necə törədildi, ermənilər necə tələ qurdu, o hadisələrin başındakı Qriqoryanı yaxşı bilirik. Öldürülən azərbaycanlıları sadəcə ermənilər öldürmədi, azərbaycanlılar da öldürüldü. Sonra Qriqoryanın qaçırıldığını, sərbəst buraxıldığını filan var. Hamımız bilirik ki, bu bir qurmacaydı Azərbaycana qarşı. Amma buna baxmayaraq azərbaycanlılar heç bir vaxt yəni Sumqayıtla qürur duymur, fəxr eləmir. Amma ermənilər Xocalıda törətdiyi soyqırımdan, qətliamdan fəxr eləyir, qürur duyur. Bu səbəbdən bugün bu insanlar da Ermənistana cəzalandırılmalıdır ki, normallaşma prosesi xalqlar arasında da bəlkə baş versin. Cavid müəllim, siz bayaq beynəlxalq birlikdən misallar gətirirdiniz ki, Amerikada filan kitabda bu faktlar yer alıb və mən bir cümlə işlətdim ki, əslində bilirlər, amma susurlar. 20-ci əsrin əvvəlində, yəni olmayan hadisələri soyqırımı kimi qəbul edən bir sıra ölkələr var, məsələn elə Fransa. Amma 20-ci əsrin sonunda bütün faktlarla sübuta yetirilən ki, bunu ermənilər məhz törədib, dünya bundan danışmır. Bugün də danışmırlar, düzdür. Azərbaycanın, Fransanın Azərbaycandakı səfirliyi açıqlama verib, amma biz Fransa hökumətindən bu illər ərzində nəsə görmüşükmü? Xocalı soyqırımı ilə bağlı hər hansı bir Ermənistanın ünvanına ittiham görmüşükmü? Əksinə, silahlandırmağa davam edirlər və yeni müharibəyə hazırlaşdırırlar. Mən söhbətimizi nəyə gətirmək istəyirəm, çünki verilişimizin son dəqiqələridir. Xankəndini öz xoşuna tərk edən erməniləri dünya etnik təmizləmə kimi görür. Hətta Ermənistanda bunu soyqırımı kimi görürdülər və AŞPA kimi qurumlar da bunu əllərində bayraq edərək olmayan hadisəni etnik təmizləmə kimi sırayaraq Azərbaycana qarşı sənəd qəbul edir. Biz Xocalı soyqırımı ilə bağlı beynəlxalq təşkilatlarda sizcə hansı işlər görmüşük? Beynəlxalq təşkilatlarda hal-hazırda İslam Əməkdaşlıq Təşkilatı, Türk Dövlətləri Təşkilatı Xocalını soyqırım olaraq tanıyıb. Amerikanın 30-a yaxın ştatı Xocalını qətliyəm olaraq tanıyıb. Dünyanın 10 dövləti Xocalını qətliyəm olaraq tanıyıb. 7 dövləti soyqırım olaraq tanıyıb. Və mən sizə deyim, Xocalıda törədilən hadisə 1948-ci il Birləşmiş Millətlərin soyqırım önlənməsi və cəzalandırılması anlaşmasına, sazişinə birə-bir uyğundur. Bunu ermənilərin verdiyi açıqlamalardan görmək mümkündür. Oradakı insanlar etnik mənsubiyyətinə görə, Xocalıdakı insanlar etnik mənsubiyyətinə görə öldürüldü, soyqırıma məruz qaldı. Bilirsiniz, bir şeyi daha xatırladım. 1988-ci ildə Yerevanda azərbaycanlılara qarşı miting başlayanda türklərə qarşı nifrət, türklərin yox edilməsi, soyqırıma məruz qalması şüarları atılırdı. Onlar türklər deyəndə Türkiyəni nəzərdə tutmurlar, azərbaycanlıları nəzərdə tutdular. Onun nəticəsidir Xocalı. Bu səbəbdən Xocalı 1948-ci il soyqırımın önlənməsi və cəzalandırılması haqqında sözləşməyə birə-bir uyğundur. Hüquqi olaraq bir soyqırımdır. Hə, burada bir müzakirə var ki, bunun soyqırım olaraq tanınması üçün ad-hoc məhkəmə qurulmalıdır və məhkəmə buna qərar verməlidir. Onun üçün də kifayət qədər sübutlar toplanmalıdır və o çərçivədə məhkəməyə müraciət olunmalı ki, bu soyqırım olaraq tanınsın. Amma ermənilərin 1915-ci il hadisələri haqqında gündəmə gətirdiyi məsələnin soyqırım olmadığı məhkəmə tərəfindən sübuta yetirildi. Bugün ona görə ermənilər birbaşa 1915-ci il hadisələri haqqında məhkəmələrə müraciət eləyə bilmirlər ki, çünki hüquq onlara müraciət eləmə imkanı vermir. Hüquq onu soyqırım olaraq tanımır. Amma Xocalını isə 48-ci il sözləşməsi anlaşması soyqırım olaraq tanıyır. Yəni biz hər an bu istiqamətdə addım ata bilərik. Bəli. Təşəkkür edirəm Səcavət müəllim, çox sağ olun. İstəyirli izləyicilər, Diqqət Mərkəzinin qonağı, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin şöbə müdiri Cavid Vəliyev idi. Biz onunla Xocalı soyqırımı niyə törədildi, bundan sonra bu soyqırımın dünyada tanıdılması üçün hansı addımlar atılmalıdır istiqamətində müzakirə apardıq. Bir daha bu cür faciələrin yaşanmaması diləyilə Azərbaycan bayrağı hər zaman bütün Azərbaycanın ərazisində dalğalansın deyirik və proqramımızı yekunlaşdırırıq. Bizə baxdığınız üçün təşəkkürlər.
Müzik